Əziz dostlar, bu həm olmuş bir hadisədir, həm də elə lətifə fason bir şeydir. Çevrilib daha doğrusu lətriyəm. Günlərin bir günü kəndlərin birində bir dənə montyor bir kişi olur. Bu həm çox fağır adam olur, həm də ki, işi ilə, gücü ilə məşğul olan adam orda. Yəni yaramaz, onunla, nə bilim, postana daşasınızsa belə adam olmur. Evinə, işinə, evinə işinə gəlib gələn adam olur. Nəsə günlərin bir günü bu mənzillərin birində içir, dəhşət gündə piyano olur gəlir evə, bunu bir tər dostları sürüb gətirlər evə. Nəysə arvadı bunu qarşılayır, soyundurur, uzandırır yerinə. Arvad da biraz boşboğaz, ağzı zaftsız adam olur. Başlayır, e, kim qavağına çıxır elə. Başlayır ki, kişi dünən işdən gəlmişdi. Mən soyundudum, uzandırdım yerinə. Bunu kim belə eləyib, nə bilim, nəvərə-vərə deyir, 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 nəsa söhbət gətir çatır kişinin iş yerinə qədər. Kişi işə getməmiş, uca haqq hesabı gedir çatır işə ə çi gəlir işə baxır görək iş yoldaşları ilə bir tərəfə baxır. Aralarında zarafat olanlardan biri deyir ki, ha çi bəs eşitdik dünən axşam belə-belə bir şey olubdu. Evə piyan getmisən, arvad səni oyundurubsa, bura heç nə demir, bir tutur da temanı. Gəlir evə deyir ay arvad deyir, ha 10 40 ildir ailəliyik, 40 ildə arvadımsan. 40 ildir mən səni oyundururam. 40 ildə bir dəfə sən məni oyundurmusan, onu el aləmə yayımısan.